Salam değerli izleyiciler, her birinizi salamlayıram. Bugün size təqdim edeceğim mənzil Xırdalan şəhərində yerleşir. Xırdalan şəhərinin ən prestijli və rahat yerlerinden birindədir. Bütün kommunikasiya xətləri çəkilib, ətrafında bütün iaşa obyektləri fəaliyyət göstərir, avtobus dayanacağı, marketlər və s. iaşa obyektləri hal-hazırda fəaliyyət göstərir. Mənzil 16 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Sahəsi 64 kvadrat metrdən ibarətdir və 3 otaqlıdır. Mənzilin döşəməsi laminatdır. Yalnız mənzilin təmirində çox bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. Biz indi videoya keçdikdən sonra mənzil haqqında çox geniş məlumat alacaqsınız. Salam değerli izleyiciler, her birinizi salamlayıram. Videoya bakmamıştan önce bizim YouTube kanalımıza abone olmağı yaddan çıxarmayın. Bugün size təqdim edeceğim mənzil Xırdalan şəhərindədir. Xırdalan şəhərində 16 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşən mənzil 64 kvadrat metr sahədən ibarətdir. 3 otaqlıdır. Mənzilin ilk gördüyümüz otaq qonaq otağıdır. Qonaq otağından biz mətbəxə keçid var. Gördüyünüz kimi mətbəxdir. Mətbəx mebeli quraşdırılmayıb hələ. Mənzilin təmirində keyfiyyətli və bahalı materiallardan istifadə olunub. Növbəti bizim otağımız yataq otağıdır. Yataq otağından balkona keçid var və balkondan həyətə görünüşü var. Və üçüncü bir otaq isə uşaq otağıdır. Uşaq otağı və sanitar qovşaq. Gördüyünüz küçük yataq otağıdır və sanitar qovşaq. Mənzilin döşəməsi laminatdır və mənzilin təmirində keyfiyyətli materiallardan istifadə olunmuşdur. Qiymət məsələsinə gəldikdə biz mənzilə baxış keçirdikdən sonra o məsələni müzakirə edə bilərik.